Həzər, silət etdi. Yönə çıxıb bunu. TikTok sosial şəbəkəsində 9 yaşlı övladı Adəmlə canlı yayımlara çıxan və videolar paylaşan AğcaBədir rayonunun Hüssülü kənd sakini Sadiq Mirzəyev barəsində tədbir görülüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis palkovniki leytenantı Elşad Haciyev məlumat verib. O bildirib ki, az yaşlı və yeniyetmələrlə bağlı məsələlərə həssaslıqla yanaşılır. Aqçu Bədir rayonunun Hüssülü kəndində yaşayan az yaşlı adəmin TikTok sosial şəbəkəsində atası ilə paylaşdığı neqativ videolarla bağlı tədbirlər görülüb. Övladının təhsil-tərbiyəsi ilə ciddi şəkildə məşğul olmayan valideynin barəsində protokol tərtib olunaraq rayon icra hakimiyyətinin müvafiq komissiyasına göndərilib. Çox, bir çox, bir çox. Ha, hə, öldürdün iman adamı, nə edirsən? Cənab başladı bu xəbərlə tamaşa. Qeyd edək ki, 9 yaşlı adəmin atası ilə birgə canlı yayımlar açması, nalayiq ifadələr işlətməsi, gələcək tərbiyəsinə neqativ təsir edə biləcək mövzularla bağlı müzakirələr aparması cəmiyyətdə birmənalı qarşılanmayıb. Xatırladaq ki, daha əvvəl adəmin söyüş söydüyü videosunu paylaşan həmkəndlisi Samir Ələskərov həbs edilib.